Bizim gözəl bəstəkarımız öz yaratdığı əsərlərlə Azərbaycan musiqisinə əvəzsiz töhfələr verən Emin Sabitoğlu yaradıcılığı haqqında gözəl bir kitab nəşr olunub. Təbii ki, əməkdaşlarımız da həmişə olduğu kimi yenə orada olublar. Maraqlı kadrlar əldə ediblər, maraqlı görüntülər əldə ediblər və nələr baş verib. Mənim maraqlıdır ki, bizim hamımızın ürəkdən sevdiyi, mahnılarını indiyə qədər dillər əzbəri olan Emin Sabitoğlu haqqında kitabda nələr yazılıb və tədbirdə yəqin ki, çox maraqlı, çox sevdiyimiz insanlar iştirak ediblər. Gəlin izləyək. Dövlət mükafatı laureatı, gözəl mahnılar müəllifi, təkrar olunmaz melodiyalar ustası Emin Sabitoğlunun 85 illik yubileyi münasibəti ilə Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi və Azərbaycan Milli Kitabxananın birgə nəşr etdiyi Emin Sabitoğlu Bibliografiya kitabının təqdimat mərasimi keçirilib. Emin Sabitoğlu elə bir sənətkardır ki, Azərbaycanda bir neçə müğənnilər nəsli Emin Sabitoğlu'nun mahnıları ilə məşhurlaşıblar. Emin Sabitoğlu'nun mahnıları ilə Azərbaycanda tanınıblar. Və indən sonra da neçə-neçə deməli müğənnilər, neçə-neçə sənətkarlar onun mahnılarını ifa edərək məşhurlaşacaqlar və xalq arasında tanınacaqlar. Görkəmli bəstəkar Azərbaycan musiqisinə öz adını qızıl hərflərlə yazdırıb. Onun hər bir mahnısı, hətta ən kiçik melodiyası bilə dillər əzbəri olub. Həm Azərbaycanda, həm də ölkə xaricində. O 500-dən artıq mahnının müəllifidir. Bilirsiniz ki, Milli Kitabxana və Mədəniyyət Nazirliyi birgə layihəsi olan Görkəmli Şəxsiyyətlər haqqında bibliografik kitablar silsiləsindən bir kitabdır və burada Emin Sabitoğlunun deyərdim ki, onunla bağlı bütün hər şey orada əks olunubdur və bu Emin Sabitoğlu ilə bağlı tədqiqat aparan hər bir tədqiqatçı üçün onun bir sosu kitabıdır. Onun filmlərə yazdığı musiqilər yüksək mədəniyyət, zəngin dünya görüşü və yaradıcı intellektin məhsuludur. Elə bunun nəticəsində də bədii əsərlərin təcəssümü olan zaman ruhunu çox dəqiqliklə hiss etdirir, hadisələrin məğzini açır. Nərmin Aslan, Ramil Qoca, Səhər Çağı. Thank you.
möhteşem gürültülü alqışlarla. Çok güzel eser idi ve Tural Məmmədli genç bestekar Tural Piyanoçu. Məmmədli studiyamızın qonağıdır. Hoş gelmişsiniz Tural. Çok güzel eser idi. Eserin adı necədir? Eserin adı Hədəf adlanır. Hədəf. Doğrudan da bak, bunu dinleyen de bir ki hansısa hədəfə doğru irəliyirsən. Bir hansısa bir filmin soundtrackini də yani hatırladır. Elə bir ki bir filmə soundtrack ola bilər bu əsər. Gözəl bir filmə. Çox sağ olun. Bunu eşitmişəm bir neçə nəfərdən və bu məni sevindirir. Əvvəla sabahı sizinlə açmaq çox gözəldir. Təşəkkür, qarşılıqlıdır. Enerji dolusuz, tam səmimi deyirəm. Təşəkkürlər. Musiqidən öncə bir şey deyim. Yəni tam səmimi bir fikrimi bildirim. Hər kəs salamlayıram. Tanrı böyüklərimizi qorusun. Efir vasitəsilə xüsusilə nənəmi salamlayıram, 80 yaşlı. Niyə görə? Allah can sağlığı versin. Təşəkkür edirəm. Niyə görə? Bu ifa elədiyim zaman saçımda bilmirəm hiss elədi, siz eləmədiniz, biraz dağılma var idi. Məhz nənəmin xahişi ilə bugün saçıma ciddi əl gəzdirməmişəm ki, o xoşu gəlirmiş ki, onu da yeni bilmişəm. Saçım piyano ifa eləyən zaman dağılsın. Təsəvvür edin, demək istəyirəm ki, bu ifamı nənəmə həsr edirəm, amma hədəf nənə biraz... Yox, nənələr... Adı nənənin oldu, amma zövqalanlar burada biz oldu. Nənələr həmişə bizi hədəflərə doğru həvəsləndirirlər, ruhlandırırlar. Biz həmişə nənələrimizdən ancaq gözəl nəsihətlər eşitmişik. Ona görə də bütün nənələrə, bütün böyüklərimizə buradan can sağlığı arzulayırıq, əllərindən öpürük. Nə qədər ki onlar bizim həyatımızdadır, bizim həyatımız da maraqlıdır, gözəldir, şirindir. Biz bunu böyüyəndən sonra dərk eləyirik. Balaca yaşlarımızda, kiçik yaşlarımızda o qədər də bizə bu çatmır, yəni fikirləşmirik bunu. Amma böyüdükcə onları itirmək istəmirik, istəyirik hər zaman yanımızda olsunlar, bizimlə bərabər qocalsınlar. Allah can sağlığı versin. Amin. Sizi həmişə studiyamızda görəndə, biləndə ki qonağımız olacaqsınız, həqiqətən bunu da tam səmimi qeyd edirik. Bizdə çox gözəl bir duyğu yaranır, pozitiv bir enerji yaranır. Nəyə görə? Çünki gənc olmasına baxmayaraq Tural Azərbaycan musiqisinə bir çox töhfələr vermiş insandır və bir çox xarici ölkələrdə də Azərbaycan musiqisini layiqincə təmsil edən bir insandır. Bu nüansla həm qürurlanırıq, həm söhbətdən doymuruq və bilirik ki, Tural bəy heç bir zaman dayanmır və bir neçə addım atıb o kifayətlənən bəstəkarlardan, gənclərdən deyil. Bəli, bəstəkarlardan. Nələrsə var 100%. Və bizim dahilərimizin də ruhu şad olur əlbəttə ki. Bax, belə bəstəkarlarımız bizim yarandıqca, inkişaf etdikcə onların da ruhu şad olur. Çünki onların yolunu davam etdirən gənc bəstəkarlarımız var Turalın timsalında. Qulağımız bir səda çaldı ki... Təzə bir bəstə var, nəsə var orada, amma bilmirik tam olaraq nədir, xəbər də var. Xəbərimiz ondan ibarətdir ki, Tural, sizi təbrik edirik bu münasibətlə. Bəstəkarlar İttifaqının Gənclər Şöbəsinin rəhbəri seçilib, Tural Məmmədli və əlbəttə ki, bu çox məsuliyyətdir, çox önəmli bir vəzifədir. Bu işin də rəhbəri olmaq... Məncə düzgün seçim idi Günay, tam layiqli yerində olmuş bir seçim. Utandırmayın. Yox, yəni olanı qeyd eləmək lazım. Gənclər üçün nələri edəcəksiniz Tural? Siz özünüz də gənc olaraq, yəni onları daha yaxşı başa çıxırsınız. Suallar elə yazdırdınız ki, birdən-birə. Yadımdadır, kronologiya yadımdadır. Söylədiyiniz o xoş sözlərə layiq olmağa çalışıram, həmişə çalışacağım da. Çox sağ olun, çox minnətdaram. Yeniliklər var. Yadıma sala-sala cavablandıram sualları. Yeniliklər var, bildirəcəm. Ümumiyyətlə, Mədəniyyət kanalı yaradıcılığıma, həmişə gənc olmağıma baxmayaraq, təkcə mənim yox, təbii timsalımda bütün gənc bəstəkarlarım və bütün mənə çıxmaq şərti ilə istedadlı gənclərin həmişə yaradıcılığını ön plana çəkir. Təşəkkür edirəm. O yerdəki üzr istəyirəm. Əsl Azərbaycan musiqisi var, Mədəniyyət kanalında orada var. Sənət var, sənətkar var, əlbəttə ki, Mədəniyyət kanalında olmalıdır. Bu təyinatımla bağlı isə yeri gəlmişkən Azərbaycan Bəstəkarlar İttifaqının sədri, çox hörmətli gənc bəstəkarların əziz dostu Firəngiz Əlizadəyə dərin təşəkkürümü bildirirəm. Məni layiq gördü və planlarım var. Mədəniyyət kanalı ilə Azərbaycan Bəstəkarlar İttifaqının Gənclər Şöbəsinin birgə layihə planlarım var. Nə moral, nə güzel. Bəli, planlarım var. Gənc bəstəkarları dostluğa səsləyirəm. Egodan kənar Azərbaycan musiqi naminə, Azərbaycan Bəstəkarlıq Məktəbinin gəncliyinin inkişafı uğuru naminə birliyə səsləyirəm. Çünki biz birlikdə güclüyük. Bunu biz bir çox dəfə görmüşük və... Bunu elə bizim Ali Başkomandanımızın, Allah rəhmət eləsin, şəhidlərimizin, qazilərimizin sayəsində
zəfərimizdə görmüşük ki, birliyimiz yalnız qələbə gətirir. Bəli. Bəli. Ona görə də heç vaxt düşmənlərimizi sevindirməməliyik. Həmişə bir olmalıyıq, əl-ələ tutub irəliyə doğru getməliyik. Və nəzərə alsaq ki, mədəniyyət cəbhəsi də ən böyük cəbhələrdən biridir. Bəli. İşlərlə bağlı dünən çox hörmətli böyük sənətkarımız, xalq artisti Natiq müəllim Şirinovla görüşdüm. Hadisələri öncədən qabaqlamayım, amma ki, bilirəm ki, birgə konsert planımız var yenə də. Konsertimizin anonsunu zaten sizin proqramınızda keçən dəfə vermişdim. Bu dəfə də bədii rəhbər olduğum Etnoklas Orkestrla Natiq müəllimin o ecazkar ifası ilə, ifaları ilə birgə konsertə hazırlaşırıq. Bundan öncə yeri gəlmişkən elə o da bir sevindiricə. Nə zaman olacaq konsert? Yaz düşünürük. Yazda olacak. Yazda düşünürük. Ama hazırlıklar... Bizi hazırlaşaq. Mütləq, mütləq. Yeri gelmişken onu da deyim ki, sevindirici məqam oldu ki, uzun müddət üzərində yani işlədiyimiz, mənim üçün də o işin bəstəkarı olduğumdan fəxr elədiyim Həyat deyəsən gözəldir filmi, rejissoru Vaqif Mustafayev olan, işıq üzü gördü artıq. Fərhad Fəryadın ikinci hissəsi. Və artıq ilk qatıldığı Türkiyədəki festivalda ən yaxşı rejissor mükafatını qazandı. Hesab edirəm ki, bu filmin uğurları hələ gələcək. Çünki film qələbəmizdən bəhs eləyir zaten. Bəli, bu da mənim üçün böyük bir uğuruydu ki, avtobiografiyama həm Vaqif Mustafayev ilə birgə işləmək işi yazılsın. Həm də bu film. Həm də bu film, bəli, mövzu olaraq həm də bu film olması əlavə bir... Necə ki, Fəryad tarifə düşdü. Bəli. Fəryad 2-də onun davamıdır. Fəryad 2-də onun davamıdır, bəli. Və Üzeyir Hacıbəyli yaradıcılığı ilə bağlı yeni bir işiniz var. Var. Daha dəqiqini siz çatdırın bizə. Üzeyir Hacıbəyli adı gələndə... Biraz çəki düzən verməli sən özünə təbii bir musiqiçi olaraq da. Çünki Əbədi Yaşar Üzeyir bəyin təməlini qoyduğu Azərbaycan klassik musiqisinin əsasları bugün davam eləyir. Amma o bir qoşqudur, o bir yəni yoldur ki gedir. Hər bəstəkar, hər gənc bəstəkar ona bir qoşqusunu qoşur. Amma o təməli unutmadan təbii ki. Hamımız onun arxasınca gedirik. Amma təməl odur, ruhu qarşısında baş əyirəm. Amma təkcə bəstəkarlıq fəaliyyəti deyil, ictimai xadim kimi, yəni onun feletonları, yazıları necə də bu günümüzlə ayaqlaşmağını gördükdə o insanın necə də uzaq görən, yəni necə böyük bir insan olduğu görülür. Allah rəhmət eləsin. Onun əsəri ilə bağlı, onun əsərlərinin motiv əsasında Qarışıq kvintet üçün Üzeyir bəyin sədaları əsərini işlədim. Fleyta qaboy, violonçer kontrabas, fortepiano. Çox istərdim ki, təbii ifa eləyim, amma ki, yalnız mənim ifam deyil, heyət lazımdır. Yaxın günlərdə bir gün onu... Bir gün istəyirik onu da oradan tamaşaçılarımız da görsün. Kollektivlə birgə onu sizin proqramda ifa eləyərik. Bəli, əsərlərinin motivləri əsasında çalışmışam ki, istifadə eləyim. Buna... Təbii, bəstəkarlıqda kallaş sistemi deyirlər. Bəstəkarın özünün keçmiş əsərlərindən və yaxud digər bir bəstəkarın motivlərindən istifadə edərək onu da istifadə eləyəcəm. Onu da yaxınlarda qismət olar ifa eləyərəm. Tural bəy, təşəkkür eləyirik. Yeni yaradıcılığı uğurlar arzulayırıq. Sizlə həm söhbət olmaq, həqiqətən çox xoşdur yeniliyərə eşitmək, musiqidən danışmaq. İfalarınızı da həmişə görürük. Elə bu günlərdə Zəngilanda Agroparkın açılışında, Ağalı kəndində Prezident İlham Əliyevin iştirakı ilə keçirilən, orada da piano arxasındaydı yenə də Tural Məmmədli gözəl ifaları ilə. Elə o ifalardan eşitmək istəyərdik, amma bildiyim qədəri ilə alov. Alovlandıracaq Tural buranı. Günümüzü pozitiv tutmaq üçün alov ifa eləyəcəm. Çox diqqətlisiniz. Çox sağ olun hər şey üçün. Fəaliyyətinizi yüksək qiymətləndirirəm. Dövlətimizlə, millətimizlə hələ görəcəyimiz xoş günlər irəlidədir. Bəli, əlbəttə. Təşəkkür eləyirik. Çox sağ olun, buyurun. Sizə işitmək istəyirik. Turalla həm söhbət nə qədər xoş olsa da, onun ifasını dinləmək də bir o qədər bizim üçün xoşdur.